Salam dostlar. Bu da Vəsi Nizami Kinayə Teatrında Şər Qarşanda filminin premyerasında salamlayıram. Şər Qarşanda az baxışında. Film haqqında olan fikirlərimə keçmədən öncə tanınmış simalara ünvanladığım bir sualın cavablarını sizlərlə bölüşmək istərdim. Qorxu və həyəcan nə bilim, qorxutmaq üçün nəinki Azərbaycan tamaşaçıları, bütün tamaşaçıları qorxutmaq üçün qaranlıq bir yer lazımdır. Bir dənə balta lazımdır, bir dənə qoca kişi lazımdır, sonra çoxlu qan lazımdır. Bir də ola bilər ki, belə deyək, arxa fonda bir ağ geyimli bir balaca uşaq görünə bilər, arada belə baxa bilər, gülümsəyə bilər. Qorxutmaq üçün bax, bunlar kifayətdir, yetərlidir. Valla, mən Azərbaycanda hələ ki trailer görməmişəm deyənə, mənim özümə də maraqlıdır. İlk dəfə olaraq gedib mən də girib baxacam. Ondan sonra məncə mən fikirlərimi qətiyyən deyə bilərəm. Amma hər şeydə olduğu kimi, bütün filmlərdə olduğu kimi ssenari çox önəmlidir. Əsas ssenaridir ki, orada nəinki ona baxanlar, ilk öncə onu izləyən, onu oxuyan, ssenarini oxuyan aktyor özü həyəcanlanmalıdır. Mən belə düşünürəm ki, onu oxuyub, onu hiss eləyib həyəcan, qorxu keçirdirsə, demək ki, onu həm də ki, həmin aktyor aktrisa onu efirə, ekranlara, insanlara düzgün oynamalıdır məncə. Hələ ki, bizim tamaşaçını nə həyəcanlandırmaq lazımdır, nə belə stresə salmaq lazımdır. Biraz təəccübləndirsək, bəs deyə görür. Valla, tamaşaçı da yaxşıdır, bizi çox istəyir. Biraz yaxşı iş göstərəndə, valla, 5 dolar qoyurlar üstünə, 5 qatı artıq tərifləyirlər. İstəyirlər ki, biz daha yaxşı iş görək. Belə tamaşaçı dünyanın heç bir yerində yoxdur. Ona görə heç həyəcanlandırmaq lazımdır, əldə saxlamaq lazımdır, yaxşı təəccübləndirmək lazımdır. Olmalıdır. Trillerdə hökm döyür adam öldürmə və s. Həyəcan, gözəl musiqi və gözlənilməz davamiyyət olmalıdır. İnsan gözləməməlidir. İnsan o nəticədən bilməməlidir və həmişə gözləməlidir ki, bu kadrdan sonra nə ola bilər? Birsiz əsas həyəcandır və o həyəcanı yaratmaq lazımdır. Əsas odur. Triller janrı üçün sırf ən müasir texnikalar olmalıdır ki, ondan istifadə edəsən, o həyəcanı yaşada biləsən və aktyor işidir burada təbii ki. Düşünürəm ki, maraqlı, çox maraqlı sujet xətti olmalıdır. Əsas sujet xəttidir və bir də ki, çəkiliş yəni çox peşəkarcasına olmalıdır. Elə bir film lazımdır ki, insanlar baxsın və o janrdan Azərbaycan tamaşaçısında aclıq və tələbat var. Mən Samiri və Aksananı filmə baxmadan öncə təbrik edirəm ki, bu riski, bu ürəyi eləyiblər. Etiraf etmək gərəkirsə, mən eləməzdim. Sizə bir söz deyim, elə bu filmi tək Aksananı sevənlər izləsə bəs eləyir. Çünki millətin yarısı sevir Aksana. Əvvəlcədən solluğun necə olduğunu bilməməliyik. Məsələn, filmin sonunu bilsəm, mən Azərbaycan tamaşaçısı kimi, bu mənim üçün maraqsız olacaq. Əgər qrafikadan istifadə olunubsa, peşəkar qrafika lazımdır. Bir də əlbəttə ki, ən əsası Azərbaycan üçün əgər qorxu filmi varsa, ssenari o qədər güclü bir ssenari olmalıdır ki, bu şey insan bunu təsəvvür edə bilsin. İlk növbədə drive. İkincisi, əgər filmdə hansısa bir epizoda güvənirsən ki, bu epizod çox maraqlı olacaq. Məsələn, əgər komediyasa gülməli olacaq, dramsa ağladacaq. Yəni, belə. Hə, ümumi deyil. Onu treylərə qoymaq lazımdır. Ondan cəlb eləmək lazımdır. Bütün türk filmləri ondan istifadə edir. Amma mən deyim, bu filmdə isə açıq deyim, treylərində baxdım, ucuz sad. Bu səhnələr məni biraz qorxusurdu, ona gəlmişəm. Amma lap kişikmi desəm, çox qorxulu olsa çıxıb gedəyəm. Yəni, mən lazım deyil, dodağım sadım, burada mıçıqladım, oturum aqray kimi. Amma sevmirəm ucuz filmlərini, açıq deyim. Niyə sevmirəm? Çünki sonra əziyyətini çox çəkirəm. Çox həddən artıq təbii oyun olmalıdır. Hər şey təbii olmalıdır. Komediyada nə ilə sallatmaq olur, çünki ümumi nəticə olaraq gülüş lazımdır. Amma dramada hər şey həqiqət, həqiqəti əks elətdirməlidir ki, o drama sənə yapışsın. Beləliklə, Aksana xanım. Şər qarşanda, az baxışında. Əvvəlcədən qeyd edim ki, mən triller və dəhşət filmlərini sevən deyiləm. Şər qarşanda filmində bir maniakın 11-ci sinif şagirdlərini qətlə yetirməsindən danışılır. Lakin desəm ki, film tərsə bunun haqqındadır, yanılmış olaram. Bu filmi bir növ dəhşət dərsi adlandırmaq olar. Fikrimcə, film həm də cahillik və savadsızlığın bizim həqiqi qatilimiz olduğunu özünə məxsus formada göstərə bilir. İndi isə filmdə bəyəndiyim bir neçə nöqtələri qeyd edəcəm. Əvvəlcə qeyd edim ki, Ramiz Novruz, Aksana Rəsulova və İlhamə Qasımovanın möhtəşəm rolları məni bir izləyici kimi çox razı saldı. Filmin çəkilişinə gəldikdə isə, bu növ film üçün məkanlar məncə çox uğurlu seçilib.
Ramiz müəllimin canlandırdığı Seyran obrazının film boyu əhvalat nəql etməsi isə xüsusi rəğbətmə səbəb oldu. Filmin müəyyən yerində Ramiz Novruzun canlandırdığı obrazın gülüşü nədənsə mənə Grinch filmindəki Grinch obrazını xatırlatdı. Havadan edilən çəkilişlər filmə xüsusi rəngarəngliyi qatır. Ümumilikdə bu filmdə bəyənmədiyim bir nöqtə olmadığı üçün bu filmə 10 ulduzdan 10-unu da layiq görürəm. Tamaşaçılara kinoteatra gedib bu filmi izləməyi həqiqətən tövsiyə edirəm. Samir Kərimoğlu başda olmaqla filmin bütün yaradıcı heyətini bu cür uğurlu film münasibəti ilə təbrik edir və onlardan yeni filmlər gözlədiyimi bildirmək istəyirəm. Dostlar, xatırladım ki, səsləndirdiyim fikirlər şəxsi fikirlərimdir. Siz isə kinoteatra gedin, filmi izləyin və öz fikirlərinizlə videonun rəylərində bölüşün. Hələlik! Mənim qurbanıma toxunma!